Yaponiyada heç kəs sizin bürcünüzlə maraqlanmır. Ancaq üçüncü qan qrupuna sahibsinizsə, yaponlar sizinlə ünsiyyət qurmağa çəkinir. Yerli sakinlər əmindirlər ki, qan qrupun xarakterə əhəmiyyətli təsiri var. Yaponlar hətta qan qrupunun insan taleyinə təsiri olduğunu da iddia edir. Məsələn, birinci qrupdan olan insanlar uğurlu, çalışqan və optimist hesab olunur. Onlarla ortaq dil tapmaq çox asandır. Əgər ikinci qan qrupuna sahibsinizsə, yaponlar sizdə mükəmməllik və məsuliyyət görəcəklər. Adətən bu insanlar münaqişələrdən qaçmağa çalışır və çox emosional deyil. Üçüncü qan qrupu olan insanlar çox azad, müstəqil, başına buyruq və ifrat doğru danışmaqları ilə yaponları qorxudur. Onlar gözlənilməzlikləri və çərçivədən kənar çıxanları xoşlamır. Bu inanca görə üçüncü qan qrupundan olanlar işə düzəlməyə çox çətinlik çəkəndilər. Yaponların şəxsiyyət vəsiqələrində mütləq qan qrupu bildirilir. Dördüncü növ qan qrupu olanlar isə Yaponiyada sirli və nadir insanlar sayılır. Yaponların fikrincə bu qrupa sahib olanlar istənilən problem asanlıqla həll edə bilər. Bu cür insanlar gah çox emosional, gah çox rasional olur. Bu da onların əslində necə biri olduqlarını anlamağa çətinlik yaradır. Belə insanlar adətən idarəçi vəzifələrdə çalışır. Bəs sizin qan qrupunuz hansıdır? Deyilənlərlə xarakteriniz arasında uyğunluq oldu mu? Şərhlərdə mütləq bizə bildirin.